Kuzeyi de böyle çok çok anlamı olar. Dəlili bilmir ha. Hani dinen namaz, öz nəfsinə öyle dinen namaz mı? Yani kafiyet bir şey var. Ama halbuki dəlillər bilmir neye göre kafiyet. Ümumiyyətlə kardeşler, kör-körana almaq məsələsi çox mühüm bir şeydir. Yani bu sual. Məsələləri kör-körana alıb yanaşmaq, qəbul etmək, əməl etmək. Hətta deyim sənə, qardaşlar var, bu çox inci məqamdır. Qardaşlar var, özünü göstərmək üçün, mən də varam demək üçün, qoyulan sünnəyə, yəni bu ölkədəki hansısa əməl qoyulub, artıq bu cür tətbiq olunur, onun əksini əməl edir. Mən də varam deyə. Misal üçün, misal çəkim aydın olacaq. Rükudan qalxanda əlləri bağlamaq. Rükudan qalxanda əlləri bağlamaq bəz alimə deyib olar, bəz alimə deyib olmaz. Bidətdir. Lakin biz, bizdə olan müsəlmanlar namaza başlayanda, namazı öyrənəndə necə öyrənmişik? Bağlamadılar. Bu cür öyrədiblər. Bizdəki müsəlmanlar bu cür öyrəniblər. Və gəlib sən indi çıxmışsan, heç dəlilə baxmamışsan ki, əlləri bağlamağa aid nə hədisləri var, nə hansı alimlər. Və baxırsan ki, içində xəstəlik var. Yəni, qəlbində xəstəlik olduğu üçün özü bilmirsən necə biruzə verəsən. Bilmirsən necə eləyəsən ki, səndən nəsə soruşsunlar. Namazda əli bağlayırsan, rükudan qalxanda. Və yanındakı qardaş namazdan sonra deyir ki, sənə, sən yeni bir şey eləmişsən axı onun üçün. Sən onun üçün yeni bir şey gətirmirsən. Deyir, qardaş, üzr istəyirəm səndən. Yəni, namazda əlvi bağladım. Nəyə əsasən? Buna soruşurlar bu artıq. Onu istəyirdi. Bunu istəyirdi ki, məndən soruşulsun. Mən də deyim ki, məndə varam. Yəni, siz gündəyə kimi 15 ildir namaz qılansız, görməmişsiniz onu. Bu, bununla fəxir eləmək istəyir, vallahi. Və bir qardaşa bunu danışdım. Baxdım, qardaş kövrəlib ağlayır. Başa aşağı salır. Deyib, aşağı qardaş, vallahi məndə ondan idi, deyir. O hissəsi idi, deyir. İndiyə kimi eləyirdim, deyir. Mənə o gəlmişdi. Saldı əlinə aşağı. Yəni, sən dəlilə bağlamışsan. Yox, dəlilə bağlamayıb. Üzr istəyirəm. Söhbət ondan gedir ki, yəni, bu şey də var, bağlayanlarda, həmçin nə idi bağlamaq, müxalif olmaq, bu da var. Əgər haqqına bağlasan, dəlil oxusun, talib ürə elmirsən, göttün, araşdırdın, alimərdir, filan filan, əli bağlamışsan, bu tam başqa şeydir. Yoxsa ki, mən deyən olsa, Allah qorusun, bəladır. Və mən deyən də vatan, danışdığım var, var qardaşlar, bizdə var, nə qədərdir. Birinin özüm şahidi oldum, danışdım, etiraf elədi. Məndə deyir, qardaş, bu idi, sən demə, indiyənə kimi, əlini açdı. Aydın oldu, ona görə kör-körana misal üçün, kör-körana misal üçün, qardaş deyirdi, namaz qılmayan misal üçün kafir sayan, kör-körana sahib, dəlilə əsasən yox. Misal üçün, baxıb ki, bugünə qədər eşidib ki, namaz qılmayan müsəlmandır, tələbələrdən eşidib. İndi tələbələrdən inciyib, xoşu gəlmir. Deyir ki, namaz qılmayan kafirdir, dəlilə bilmir heç nə. Əslən, heç hədisi oxumayıb namaz qılmayan kafirdir, heç o alimlərin yəni, dəlillərini bilmir. Nəyə görə? Qardaş, o elə məhli, bu cür danışır, mən əksin danışıram, namaz qılmayan kafirdir. Sən namaz qılmayan kafir soruşsam səndən, bilmirsin axı, bu cür də olmaz. Bu cür, yəni bizdə, vallahi deyirəm, əksəriyyəti bu cür insanlardır. Əksəriyyət bu cür olduğu üçün, ona görə də qardaşın sualına cavabı odur ki, bizdə yoxdur qardaş. Bəlkə də var, Allahım, əgər varsa, yəni onlar istisnadır, əgər varsa. Bir nəfər, iki nəfər, 10 nəfər varsa istisnadır. Mən tanımıram. Ona görə həmçində başqa bir şey. Söz danışır, deyirsən ki, nəyə əsasən? Əsas yoxdur. Müxalif olmaq istəyirəm. Yoxdur əsas. Müxalif olmaq istəyirsən, qardaş. Bu ağ rəng əqqabı geyir. Sən geyin qırmızı rəng. Müxalif ol da. Dində necə olursan ki? Müxalif olursan. Aydındır. Yəni, dində müxalif olmaq olmaz, qardaşlar. Müxalifliyi, firqə, firqələnmək nədir? Əzabdır. Əzab. Əl-firqatul əzəb. Parçalanmaq əzabdır, qardaşlar. Olmaz. Dində parçalanmaq olmaz insanların. Bax, səbəb də, yəni, bu cür şeylərdir.
Aydındır. İhlasla.com saytı tarafından təqdim olundu.